Bugün Bakıda səfərdə olan Türkiyə Cumhuriyyətinin tüm qalxınma iş adamları və Girişimcilər Dərnəyinin İdarə Heyətinin sədri İlhami Öztürk'ün rəhbərlik etdiyi nümayəndə heyəti ilə Azərbaycan Sahibkarlar Təşkilatının Milli Konfederasiyası arasında görüş keçirilib. Görüş zamanı Azərbaycanın işğaldan azad edilmiş ərazilərində bərpa və yenidən qurma işləri, orada məskunlaşacaq insanların məşğulluğunun təmin edilməsi məsələsi müzakirə edilib. İlhami Öztürk bildirib ki, rəhbərlik etdiyi təşkilat həmin ərazilərdə bərpa işlərinə dəstək göstərməyə hazırdır və səfərin məqsədi Azərbaycanın müvafiq qurumları ilə bu məsələni müzakirə etməkdir. Onun sözlərinə görə, Azərbaycana bu istiqamətdə dəstək proqramı çərçivəsində daha çox sənaye zavodlarının və tekstil fabriklərinin qurulmasına üstünlük verilməsi nəzərdə tutulur. Görüşün sonunda Sahibkarlar Konfederasiyası ilə TÜMKİAD arasında anlaşma memorandumu imzalanıb.